Havanın temperaturunun get-gedə yüksəlməsi ilə əlaqədar olaraq ilanlar əsasən gecələr qidalanmalarına baxmayaraq su axtarmaq üçün gündüz vaxtı belə torpağın səthinə çıxırlar ki, bu da insan həyatı üçün real təhlükə deməkdir. Bir çox hallarda ilan sancmış şəxslərin həyatını xilas etmək mümkün olsa da, hər il bir neçə ölüm faktı qeydə alınır. Azərbaycan ərazisində 26 ilan növü yayılıb ki, onlardan da yalnız 5-i zəhərlidir. Bu növlərdən ən çox yayılanı və ən təhlükəli olanları gürzə və əf ilanlarıdır. Zəhərli ilan sancmalarının da 95%-i bu ilanların payına düşür. Onları yaşadığımız yerlərdən uzaqlaşdırmaq üçün müxtəlif üsullardan istifadə olunur. Zəhərli ilanlara kimyəvi preparatlardan da istifadə eləmək olur. Təbii türkə çarə şeylərdən də istifadə eləmək olur. Türkə çarələr elə bil ki, sarımsaq əkilir orada, toyuq saxlanılır. Sarımsaq iyilidir deyə yaxınlaşmır. Toyuqda olan ilanı o dəqiqə bildirir, yəni başına yığılır. O ilan haradasa çöcələşib yatırsa, başına yığılır, başlayır xəbərdarlıq eləməyə. Yəni ev sahibi, o birisi hiss eləyir ki, orada nəsə təhlükə var, yaxınlaşır da ora, o əraziyə. İlan sancmaları zamanı bir sıra ilkin yardım üsullarından istifadə etmək lazımdır ki, yaralının həyatını xilas etmək olsun. İlanların əksəriyyəti hasın ki, başı ənni kimidir. Onlar zəhərli ilanlar sayılır. İlkin yardım kimi ilan sancan adamın elə bil ki, sancdığı yerdən bir az yuxarıdan sıxmaq lazımdır. Qoldur, qışdır ki, zəhər ürəyə doğru qanla hərəkət eləməsin. Sonra yanında kəsici bir alət varsa, onu qızdırmaqla, zadından oranı biraz çertirsən ki, qan axsın, zəhərli qan axsın. Çərtəndən sonra da qatıq kimi şeydən, belə yəni ağartılardan istifadə eləmək olar. Qeyd etmək lazımdır ki, ilanlar heç bir zaman insanları təqib etmirlər və ya onları sancmaq üçün gözləmirlər. Sadəcə özlərinə əlverişli sığınacaqlar, məsələn, yerə düşən böyük lövhələr, ot tayaları, daş təpəcikləri, su hövzələri kimi sərin yerlər axtarırlar ki, belə yerlərə yaxınlaşdıqda ehtiyatlı olmaq lazımdır. Sevinc Nəsibli, Səbuhi Rəhimov, Cavad Mustafazadə, Şəki.